Honoré de Balzac. Dünya şöhrətli, məşhur fransız yazıçısı Honoré de Balzac 1799-cu ilin may ayının 20-sində Tours, Fransa şəhərində dünyaya gəlmişdir. De Balzac yazıçının əsil soyadı deyil. Yazıçının atası Balse Bernard François kəndli ailəsində doğulmuş və sonralar Tours şəhərində bələdiyyə rəisinin köməkçisi işləyəndən öz soyadını plebey sayağı hesab etmiş və dəyişdirmişdir. Honoré'nin uşaqlığı əyalətdə keçmiş, təhsilini isə əvvəlcə Tours və Vendôme kollecilərində almış, 1814-cü ildən isə Paris Hüquq Fakültəsində davam etdirmiş, eyni zamanda Sorbonna Üniversitetində ədəbiyyatdan mühazirələr dinləmişdir. Dahi sənətkar bütün ömrünü həsr etdiyi 97 novelladan, povestdən və romandan ibarət ölməz epopeya, bəşəri komediya yaratmışdır. Bəşəri komediyanın ilk əsərləri müəllifin 30 yaşında, sonuncular isə 1847-ci ildə yazılmışdır. Epopeya 3 hissəyə ayrılır. Əxlaqi tədqiqlər, fəlsəfi tədqiqlər, analitik tədqiqlər. Onun Qoriya Ata romanı bəşəri komediyanın sütunlarından biridir. Balzac özü bəşəri komediyanı 3-4 min iştirakçısı olan dram adlandırmışdır. Əsəri külliyyat halında oxuyan kəs özünü nəhənglər məmləkətinə düşmüş Gulliver kimi hiss edir. Bu əsərdə yazıçı yoxsul tələbələrin, katorqaçıların, müflisləşmiş burjiyaların, pozğun və amansız kübar qadınların, fırıldaqçı tacirlərin dolaşdığı mühitdə ictimai mühərrikin doğurduğu münasibətləri, insanlara aşıladığı eybəcər əqidəni, yaratdığı mənəvi uçurumu qüdrətlə əks etdirmişdir. Balzakın Gobsek, Qoriya Ata, Eşin Grande, İtirilmiş Xəyallar, Kurtizankanın Dəbdəbə və Səfaləti və s. kimi dahiyanə əsərləri var. Realist sənətin, dünya mədəniyyətinin ən mütərəqqi ənənələrinin varisi olan sosialist bədii fikrinin inkişafını Balzaksız təsəvvür etmək olmaz. Fransız, o cümlədən Avropa tənqidi realizminin ən parlaq dövrünün Balzakın yazıb yaratdığı, təşəkkül tapdığı 20-40-cı illərə təsadüf etməsi də həmin dayaq, zəminlə bağlıdır. İlhamın, istedadın, yaradıcı təxəyyülün qüdrəti etibarilə o, Nizami Gəncəvi, Alighieri Dante, William Shakespeare, Lev Tolstoy kimi ədəbiyyat adamları ilə bir cərgədə dayanır.